Salam əziz şagirdlər, hər birinizi xoş gördük. Bu gün yenə sizinlə izahlarımız davam edir. Riyaziyyat dərsinin 30-dakı tapşırıqların izahını verəcəm. Tapşırıq nömrə 1. Hesablayın. Verilmiş misalların həll edilməsi tələb olunur. Biz bunların hər birini sırt şəkildə yazaraq həll etməliyik. Birinci misala baxaq. 251 * 24 toplaq 4-ün üzərinə 1, 1. 5 5-in üzərinə 2 7 kin dindir aşağı 275 siz qarşısından yazırsınız 548 + 238 toplayaq 8-in üzərinə 8 16 6 yazırıq bir yadda 4-ün üzərinə 3 7 1 də yadda 8 5-in üzərinə 2 7 Növbəti misalımıza baxaq. 103 + 742. Toplayaq. 3-ün üzərinə 2, 5. 4-ü endiririk aşağı. 7-nin üzərinə 1, 8. 845 və qarşısına cavabı yazırsınız. Növbəti misala baxaq. 62 + 81. Toplayaq. 2-nin üzərinə 1, 3. 6-nın üzərinə 8, 14. 143 641 + 317 7 ilə 1 8, 4 ilə 1 5, 6 ilə 3 9, 958. Daha sonra 185 + 9. Təkliyi mütləq təkləyin altından yazırıq. 9-un üzərinə 5 14 4 yazırıq, 1 yadda. 8, 1 də yadda 9. 1-i də endiririk aşağı. 194. Növbəti misala baxaq. 16. Üstə gələk 108. 8-in üzərinə 6 14 4 yazırıq, yadda 1 yadda. 1-nə 0 1, 1 də yadda 2. 1-i də endiririk aşağı. 124. 875 üstə gələk 41 5 ilə 16 7 ilə 4 11 1 yazırıq bir yadda 8 + 1 bir də yadda 9 Sonrakı misalə baxaq 468 üstə gələk 7 8-in üzərinə 7 15 5 yazırıq bir yadda 6 idi, bir də yadda 7. 4-ü də endiririk aşağı. 475. 542 + 65. 5 ilə 2 7. 6 ilə 4 10, 0 yazırıq, bir yadda. 5 idi, bir də yadda. 6. 607. Daha sonra 509 üstə gəl 436 toplayaq 9lan 6 15 5 yazırıq bir yadda 3lan 0 3 bir də yadda 4 5lan da 4 9 945 Sonuncu misalə baxaq 683 üstə gəl 146 6-nın üzərinə 3 gəlir 79 edəcək. 8 ilə 4 12, 2 yazırıq, 1 yadda. 6 ilə də 1 7, bir də yadda 8. 829. Tapşırıq nömrə 2. Cəmi tapın, toplama əməliyyatının bir neçəsini ədəd oxunda təsvir edin. 142 + 6 6 ilə 2 8. 4-ü də endiririk aşağı. Buradan da biri yendir yaşa. 148. İndi isə toplama əməliyyatını ədəd oxu üzərində təsvir edəcək. Ədəd oxumuzu çəkək. Bədəd oxu üzərində birinci toplamanımızı qeyd edək. Birinci toplamanımız 142-dir. 142. Daha sonra üzərinə nəcə gələcək? Üzərinə 6 gələcək. 6 addım sağa addımlıyaq. 142-dir. 143, 144, 145, 146, 147, 148. Neçə addım getdik? 6 addım getdik. Hansı ədədin üzərinə düşdük? 148-in üzərinə düşdük. Növbəti misala baxaq. 235 / 12. 5 ilə 2 7. 3 ilə 1 4. 2-ni dindir yaşa. 247. İndi isə bu misalı ədəd oxu üzərində göstərək. Yenə nə edəcəyik? Birinci toplananı ədəd oxu üzərində qeyd edəcəyik. 235. Daha sonra üzərinə nə şey gəlməli? 12 gəlməli. 1 onluq, 2 təkliq qədər sağa addımlamalıyıq. Deməli, 235-dən 1 onluq qədər rəli addımlayaq. Təxmin edək. Deyək ki, 1 onluq addımladıq. 1 onluq üzerinə gəldik və hansı ədədin üzərinə düşdük? 245 ədədinin üzərinə düşdük. 245 etdik, daha sonra üzərinə iki təklik gələk. 245 idi, 246, 247. Hansı ədədin üzərinə düşdük? 247 ədədinin üzərinə düşdük. Neçə addım burdan addımladıq? İki təklik qədər addımladıq. Növbəti misala baxaq. 158 üstə gələk 134. Doğruya. 8-in üzərinə 4 12 2 yazırıq, 1 yadda. 5-in üzərinə 3 8, bir də yadda 9. 1-lə 1 2. 292. Daha sonra 473 üstə gəl 42. 3 üzərinə 2 5 7 üzərinə 4 11 1 yazırıq 1 yadda. 4 idi, 1 də yadda 5. 515. Növbəti misallara baxaq. 391 + 253 1 ilə 3 4, 9 ilə 5 14 4 yazırıq bir yadda. 3 ilə 2 5, bir də yadda 6. 644. Sonuncu misalımıza baxaq. 575 * 333. 5 ilə 3 8. 7 ilə 3 10 0 yazırıq bir yadda. 5 ilə 3 8, bir də yadda 9. 908 sallarımız bitdi. İndi isə növbəti misala baxaq. Tapşırıq nömrə 3. Uyğun ədədi tapın. A bəndi. 324 və 125 ədədlərinin cəmindən 122 vahid böyük olan ədəd. Bu misalı necə yazacağıq? 324 və 125 ədədlərinin cəmi deyir. Möhtərzə açırıq. 324 və 125-i mötərzədə topluyoruz. Daha sonra nədir? Bu ədədlərin cəmindən 122 vahid böyük ədəd. O zaman üzərinə 122 gəlirik. Bərabərdir. Əvəzi mütezənə üçün topluyuruq. Daha sonra isə üzərinə 122 gəlirik və cavabı qarşısına yazırıq. 324 + 125 mütezənə üçün həll edirik. 4-ün üzərinə 5 9 2 ilə 2 4, 3 ilə də 1 4 edəcək. 449 409 + 122 = İndi isə 449-la 122-ni toplayaq. 9-un üzərinə 2 11 1 yazırıq, 1 yadda. 4-lə 2 6, 1 də yadda 7. 4-lə 1 5. 571. B bəndinə baxaq. 348 ədədindən 223 vahid böyük ədədlə 74-ün cəmi. Deməli, 348 ədədindən mötərizəni açırıq. 300 48 ədədindən 223 vahid böyük ədədi tapırıq. Bunun üçün biz bu ədədləri toplamalıyıq. 348 + 223. Və həmin ədədlə 74-ün cəmi deyir. 74. Yer çatmadığı üçün mən təzə sətrdən yazıram. Topluq 348 + 223. 8 ilə 3 11 bir yazırıq, bir yadda. 4 ilə 2 6, bir də yadda 7. 3 ilə 2 5. 571. Və daha sonra üzərinə 74 gələcək. 74 toplayaq. 4 ilə 1 5, 7 ilə 7 14 4 yazırıq bir yadda. 5 7 bir də 7 6. 645. C bəndinə baxaq. 95 ədədi ilə 42-dən 251 vahid böyük ədədin cəmi. Deməli biz 42-dən 251 vahid böyük ədədin cəmini böyük tərzdə də hesablamalıyıq. 95-i əvvəlcə yazırıq. Möy tərz açırıq. 42 üstə gələk 251. Neyterzəni bağlayırıq və bərabərdir. Əvvəlcə mötərzəni şərhəllədəcəyəm. Ona görə 95-ə dəymirik. Mötərzəni hesablayaq. 251 üstə gələk 42. 2-nin üzərinə bir 3, 5 ilə 4 9 və 2 aşağı. 293 293 Daha sonra isə 293 ədədi ilə 293-lə 95-i toplayırıq. 5 ilə 3 8, 9 ilə 9 18, 8 yazırıq bir yadda, 2 bir də yadda 3. 388. Cavab 388. Kapşırım nömrə 4. Hesablayın və ulduzun yerinə müqayisə işarələrindən uyğun olanını müəyyən edin. Əvvəlcə tapşırığımızın olduğu kimi yazırıq. Bu tapşırığı biz şifahi olaraq da yerinə yetirə bilərik. Baxırıq ki, ulduz işarəsinin sol tərəfində də 216 var, sağ tərəfində də 216 var. Bu 216-ların üstündən xətt çəksək, yerdə nəçə qalacaq? 421 və 318. 421 ədədi də 318 ədədindən böyük olduğu üçün böyükdür işarəsi qoyacağıq. Bu qaydada yerinə yetirə bilərik, ancaq siz yaxşı olar ki, sətir şəklində yazaraq toplayasınız. Yazaq. 216 + 421 və 318 + 216. Toplayıq. 6-nın üzərinə 1, 7. 2 ilə 1 3 2 ilə 4 6 6 ilə 8 14 1 ilə 1 2 1 də yadda 3 3 ilə 2 5 Deməli hansı ədədləri aldıq? 637 və 534. Bunları müqayisə edək. Gördüyümüz kimi 637 ədədi 534-dən böyükdür. Ona görə böyükdür işarəsini yazırıq. Növbəti misalə baxaq. 274 / 282 Ulduz işarəsini qoyaq. 89 + 507 Ulduz işarəsinin sol və sağ tərəflərini hesablayaq. 274 + 282 4 ilə 26 7 ilə 8155 yazırıq bir yadda. 2 ilə 2 4 bir də yadda 5 556 50, 556 50, sağ tərəfə hesablayaq 507 + 89 9 ilə 7 16 6 yazırıq bir yadda 8 bir də yadda 9 5 aşağıı 596 500 90 6. Hansı böyük olacaq? Yüzlüklərin sayı eynidir. Onluqlara baxırıq. 9 onluq daha çox olduğu üçün 556 < 596-dan. Sonuncu misalə baxaq. 456 + 325 daha sonra 223 üstə gələk 559 Əvvəlcə sol tərəfi hesablayaq. 5 üzərinə 6 11 1 yazırıq, 1 yadda. 5 ilə yəni 2 7, bir də yadda 8. Gördün üzərinə 3 7. 781. Sağ tərəfə hesablayaq. 223 + 559. 9 ilə 3 12 2 yazırıq, 1 yadda. 5 ilə 2 7, 1 də yadda. 8. 5 ilə 2 7. 782. 781. 782, əlbəttə ki, 782, 781-dən 1 vahid böyükdür. Tapşırıq nömrə 5. Şəkildə zooparkın planı verilmişdir. Uşaqlar şirlərin qəfəsinin yanından əvvəlcə qartalların, oradan isə akvariumun yanına getmək istədilər. Bunun üçün onlar cəmi neçə cəmin metr yol getməlidilər? Baxaq. Şirlərin yanından qartalların yarına qədər olan məsafəni 123 metr yazaq. Daha sonra isə qartalların yanından akvariumlara qədər olan məsafəni yazaq 214 metr. Və toplayaq. 4 ilə 3 7, 2 ilə 1 3, 1 ilə 2 3, 337. Deməli uşaqlar, cəmi 337 metr. Yol getməlidirlər. Sadəcə bir toplama əməli vəsiti ilə yerinə yetirmək olaruq. Tapşırıq nömrə 6. Atası Lalə və qardaşına velosiped almaq üçün 275 manat xərcləməyi nəzərdə tutmuşdur. Bu məbləğ uşaqların seçdikləri velosipedləri almağa çatarmı? Baxaq. Lalənin seçdiyi velosiped 105 manatdır. Qardaşının seçdiyi isə 156 manatdır. Baxaq görək, atanın pulu bu 2 velosipedi almaq üçün çatarmı? Əvvəlcə məsələmizin qısa şərtinə baxaq. Məsələmizin qısa şərti bu qaydada olacaq. Nəzərdə tutmuşdu 275 manat, Lalənin velosipedi 100 manat, qardaşının velosipedi isə 156 manat. Pulu çatarmı? Həll elə bunun üçün belə sual qoyuruq. 2 velosipedin birlikdə qiyməti neçə manatdır? Və həll etmək üçün 1-ci velosipedlə 2-ci velosipedin qiymətini göstərən ədədləri topluyuruq. 100 manat + 156 manat = 256 manat. 2-ci sualımızı belə qoyuruq. Velosipedləri almaq üçün pul xərət edərmi? Və 275-lə 256-nı müqayisə edərkən görürük ki, 275, yəni atanın pulu 256-dan çoxdur. Ona görə yazırıq 275 > 256. Cavabsa bu qaydada yazılacaq. Atanı velsibetləri almağa pulu çatar. Məsələn nömrə 7. Yük maşını sentyabr ayında 367 litr, oktyabr ayında isə bundan 52 litr çox yanacaq işlətdi. Yük maşını 2 ayda cəmi neçə litr yanacaq işlətdi? Bu cür məsələlərdə bir qədər diqqətli olmaq lazımdır, çünki bəzi şagirdlər 367 litrin üzərinə 52 gəlməklə məsələni həll etmiş hesab edirlər. Ancaq məsələmiz 2 planlı məsələdir. Ona görə əvvəlcə biz oktyabr ayında işlənən yanacağı tapacağıq, daha sonra hər iki ayda işlənən yanacaqların toplayacağıq. Məsələnin qısa şərtinə baxaq. Məsələnin qısa şərti bu qaydada yazılacaq. İşlətdik sentyabr ayında 367 litr, oktyabr ayında 52 litr çox, cəm işlətdi sual. Həlli. Əvvəlcə biz 367 ədədindən 52 litr çox ədədi tapmalıyıq. Bunun üçün 367 litrin üzərinə 52 litr gələcək. Birinci planımızda belə yazırıq. Yük maşını oktyabr ayında neçə litr yanacaq işlətdi? Və 367 litr + 52 litr = 419 litr. Daha sonra biz cəmi neçə litr yanacaq işləndiyini tapmalıyıq. Yük maşını 2 ayda cəmi neçə litr yanacaq işlətdi? Bunu da tapmaq üçün sentyabrda 367 litr işlətmişdi, oktyabrda biz tapdıq ki, 419 litr işlədib. Və bu ədədləri topluyuruq. 367 litr + 419 litr = 786 litr. Cavabda bu qayda da yazılacaq. Yük maşını cəmi 786 litr yanacaq işlətdi. Tapşırıqlarımız sizin üçün faydalı oldusa, xahiş edirik videonu bəyənin, kanalımıza abunə olasınız. Sağ olun, gələn izahlarda görüşənədək.